Azərbaycan vətəndaşına hər yerdə hörmət olmalıdır. Dövlət qurumları tərəfindən hər bir dövlət məmuru öz xalqına xidmət etməlidir. Mən Bayramov Orxan Baxşalıoğlu, Bakı şəhər sakiniyəm. Müraciətimin məzmunu ondan ibarətdir ki, bacım Məmmədova Aygün Baxşalı qızının təhsil məsələsi ilə bağlı Azərbaycan Respublikası Təhsil Nazirliyi və Məhkəmə Hakimiyyətinin qanuna zidd hərəkətləri ilə 3 ildir ki, əziyyət çəkirik. Qeyd etmək istəyirəm ki, Azərbaycan Məmmədova Aygün Baxşalı qızı 97-2001-ci ildə İctimai Siyasi Universitetin Hüquq Fakültəsinin əyani şöbəsinin tələbəsi olmuş, 4 il həmin ali təhsil müəssisəsində təhsil almış, istehsal təcrübəsində iştirak etmiş və Azərbaycan Respublikası Təhsil Nazirliyinin müvafiq əmri ilə yekun attestasiya imtahanına buraxılması ilə bağlı icazəsi olmuşdur. Lakin təhsil haqqında yaranmış qismən borca görə ali təhsil müəssisəsi rektoru ali təhsil müəssisələri haqqında əsasnamənin tələbinə zidd olaraq hərəkət etmiş və bacımı yekun attestasiya imtahanında iştirak etməsinə şərait yaratmamışdır. Bununla bağlı biz o vaxt 2001-2002-ci ildə Təhsil Nazirliyinə müraciət etdik. Təəssüflər olsun ki, müraciətimiz cavabsız qaldı. Qeyd etmək istəyirəm ki, atamın birinci qrup əlil, anamın ikinci qrup əlil olması bu təhsil haqqını ödəməyimizə bizə çətinlik yaradırdı. 2004-cü ildə bacımın ailə həyatı qurması, 2 uşaq anası olması və Göygöl rayonunda yaşaması təhsilində yaranmış, yarımçıq qalmış təhsilini davam etdirməsinə çətinlik yaratdı. 2014-cü ildə bu məsələ ilə bağlı biz Təhsil Naziri Mikayıl Cabbarovun qəbulunda olduq. Və Mikayıl Cabbarova xahişimiz ondan ibarət oldu ki, təhsil məsələləri ilə bağlı qanunvericilikdə iddia müddətinin axımı tətbiq olunmadığına görə bacımın yarımçıq qalmış təhsilini davam etdirilməsinə və yekun attestasiya imtahanlarında iştirak etməsinə Təhsil Nazirliyi olaraq şərait yaratmasını xahiş etdik. Təhsil Nazirliyi isə bizim müraciətlərə belə bir cavab məktubu ilə cavab verdi ki, siz ixtisasını, hüquq ixtisası, özəl universitetlərdə hüquq ixtisası olmadığına görə siz başqa ixtisas seçməklə təhsilinizi yenidən davam etdirməlisiniz. Təbii ki, bu mümkün olan bir şey deyil. 4 il təhsil al, xərc çək, əziyyət çək, qismən də olsa təhsil haqqını ödə və sonra yenidən başqa ixtisas seçməklə yenidən sıfırdan təhsil al. Bu mümkün olan bir şey olmadığına görə biz Azərbaycan Respublikası Təhsil Nazirliyinin əmri ilə təsdiq olunmuş, 402 saylı əmri ilə təsdiq olunmuş tələbələrin köçürülməsi və bərpa olunması haqqında əsasnamə, həmin dövrdə qüvvədə olan əsasnamə, normativ hüquqi akt kimi, o əsasnamənin 1.1.7-ci bəndinin tələbini əsas götürmələrinə xahiş etdik və ixtisası üzrə Bakı Dövlət Universitetinin Hüquq Fakültəsində təhsilini davam etdirməsini xahiş etdik. Bu məsələ ilə bağlı biz Təhsil Bakı Dövlət Universitetinin rektoru cənab Abil Məhrəmovun qəbulunda olduq. Ərcə ilə müraciət etdik və Bakı Dövlət Universitetinin Hüquq Fakültəsində təhsilini davam etdirməsini xahiş etdik. Abil müəllim alicənablıq göstərərək və qanunlara hörmət edərək bu məsələyə müsbət cavab verdi və 2016-cı ilin avqust ayının 17-sində T-2009 sayılı məktubla Məqsədə uyğun Məmmədova Aygün Baxşalı qızının hüquq ixtisası üzrə təhsilini davam etdirməsini məqsədə uyğun hesab edərək həmin əsasnamənin tələbinə əsasən Təhsil Nazirliyinin razılaşdırılması xahişini etdi. Təhsil Nazirliyi isə bu müraciətə fərqli bir cavab verdi. 2014-cü ilin fevral ayının 14-də Təhsil Nazirliyinin 194 saylı əmri ilə təsdiq olunmuş müvəqqəti qaydanın tələblərini əsas götürərək bunu mümkünsüz saydı. Hörmətli Prezident, hörmətli Mehriban xanım, inzibati icraat haqqında qanunun tələbinə əsasən vətəndaşın eyni mahiyyət üzrə müraciətinə iki fərqli cavab verilməsi qəti qadağandır. Amma Təhsil Naziri birinci qanun pozuntusunu onunla etdi ki, vətəndaşın eyni mahiyyət üzrə müraciətinə iki fərqli cavab verdi. Birinci müraciətində onun başqa ixtisas seçməklə təhsilini davam etdirilməsinin qanuna uyğun hesab etdi. İkinci müraciətində isə 194 saylı əmrlə təsdiq olunmuş müvəqqəti qaydana əsas götürüb onu mümkünsüz saydı. Bu məsələ ilə bağlı mən məhkəməyə müraciət etdim və iddia arzımdə əsaslandırdım ki, Təhsil Nazirliyinin 194 saylı əmri ilə təsdiq olunmuş müvəqqəti qayda ümumiyyətlə təhsil alanlara tətbiq oluna bilməz. Belə ki, həmin
qayda, əmr formasında təsdiq olunduğuna görə ilk növbə Azərbaycan Respublikası Prezidentinin 2016-cı il tarixli 363 nömrəli fərmanı ilə təsdiq olunmuş Mərkəzi İcra Hakimiyyəti orqanlarının nümunəvi nizamnaməsinin 14.2-ci bəndinin tələbinə ziddir. Həmin tələbdə qeyd olunur ki, Mərkəzi İcra Hakimiyyəti orqanı ümumi xarakter daşıyan aktları qərar formasında təsdiq etməlidir. Amma Təhsil Nazirliyi bu tələbin əksinə zidd hərəkət edərək əmr formasında təsdiq edib. Bundan əlavə, həmin müvəqqəti qayda 2014-cü ilin fevral ayının 14-ündə təsdiq olunmasına baxmayaraq, normativ hüquqi aktlar haqqında Konstitusiya qanunun tələbinə 78-ci maddəsinin tələbinə zidd hərəkət olunaraq, 3 il yarım həmin müvəqqəti qayda təhsil alanlara tətbiq olunmasına baxmayaraq, həmin qayda Ədliyyə Nazirliyindən normativ hüquqi akt kimi dövlət qeydiyyatından keçməsinə təqdim edilməmişdir. Mərkəzi İcra Hakimiyyəti həmin qanunda qeyd olunur ki, 78-ci bənd maddəsində Mərkəzi İcra Hakimiyyəti qəbul etdiyi aktları 3 iş günü müddətində Ədliyyə Nazirliyinə təqdim etməlidir. Lakin Təhsil Nazirliyi vəzifə səlahiyyətlərindən sui-istifadə edərək, vəzifə səlahiyyətlərini aşaraq, belə bir əmr formasında qayda tətbiq edərək, müvəqqəti qayda əmr tətbiq edərək, halbuki Təhsil Nazirliyinin əsasnaməsində Təhsil Nazirliyinə elə bir səlahiyyət verilməyib ki, müvəqqəti qayda tətbiq etsin. Təhsil Nazirinə səlahiyyət verilib Nazirlər Kabinetinin 2011-ci il tarixli qərarının 3.9-cu bəndini səlahiyyət verib ki, qayda tətbiq etsin. Həmin qayda normativ qayda olmalıdır. Yəni, normativ hüquqi akt olmalıdır. Ədliyyə Nazirindən keçirilməlidir. Həmin qaydada tətbiq olunan müddəalar Konstitusiya, təhsil haqqında qanuna və dövlətlərarası beynəlxalq müqavilələrin tələblərinə zidd olmamalıdır. Amma bu qaydanın tələbləri bu üç sadalarının hüquq normalarının tələbinə zidd olmasına görə Təhsil Nazirliyi həmin qaydaları Ədliyyə Nazirindən qeydiyyatdan keçirtmədi. Biz bu məsələ ilə bağlı mən Azərbaycan Respublikası Prezident Administrasiyası Qanunvericilik Hüquq Məsələləri Ekspertiza Şöbəsinin müdiri cənab Şahin Əliyevə müraciət etdik. Müraciətin şöbə tərəfindən nəzarətinə götürüldü və araşdırılması üçün Təhsil Nazirliyinə məktub göndərildi. Bununla yanaşı olaraq mən Mehriban xanıma müraciət etdim. Ədliyyə Nazirliyinə müraciət etdim. Müraciətin Ədliyyə Nazirliyinin nəzarətinə götürülərək həmin qaydaların Təhsil Ədliyyə Nazirliyindən dövlət qeydiyyatından keçirilməsi üçün 2017-ci ilin oktyabrında Təhsil Nazirliyinə məktub göndərildi. Nəhayət noyabr ayının 15-də 2017-ci ildə həmin qaydaların ləğv olunmasına nail ola bildik və Təhsil Nazirliyi eyni qaydanın adını dəyişib qərar formasına da təsdiq edərək həmin qaydanın 5/2 sayılı nömrə ilə Ədliyyə Nazirliyinin dövlət reyestrindən qeydiyyatdan keçirdi. Amma bütün bu hallar bizim məhkəməyə müraciət etdikdən sonra, məhkəmə icraatında olduğundan sonra baş vermişdi. Belə olan halda məhkəmə bizim bütün sübutlarımızı, bütün faktlarımızı xüsusi qərarda çıxarılması ilə bağlı vəsadətlərimizi təmin etmədi. Məhkəmə iclasında araşdırılma aparılır, məhkəmə protokoluna qeyd olunmur. Protokolla tanış olmaq üçün ərizə ilə müraciət olunur, qəsdən hakimlər tərəfindən həmin protokolla tanış olmaqla maneçilik yaradılır ki, protokolun müddəti 10 gün, 3 gün müddət keçsin ki, bizim protokolla qeydlər verməyimizin təmin edilməsin. Və bu hal təmin olunmadığı halda protokol saxtalaşdırılır. Protokol saxtalaşdırıldığı halda məhkəmə cavabdeh orqanı xeyrinə qərar çıxartmaqda sərbəst olur. Rahat olur. Məhkəmə ilə bağlı biz Ədliyyə Naziri Məhkəmə Hüquq Şurasının sədrinə dəfələrlə şikayət etdik. Və müraciət etdim ki, məhkəmədə hakimlər prosessual pozuntulara yol verir. Prosessual məcəllənin tələbinə uyğun olaraq tərəflərin hüququ olduğu tələbləri eləməkdən məhrum edirlər. İşin obyektiv araşdırılır, lakin protokola qeyd olunmur. Bununla bağlı bizə köməkliyi ilə təəssüflər olsun ki, bizim müraciətlərimizin heç biri araşdırılmır, yenidən həmin qurumun üzərinə göndərilir. Azərbaycan Respublikası vətəndaşlarının müraciətinə baxılması haqqında Azərbaycan Respublikası qanununun 7.13-cü maddəsinin tələbinə ziddir. Belə ki, vətəndaş subyektiv orqandan etdiyi müraciətə edilmiş orqan tərəfindən baxılıb onlara cavab verilməlidir. Vətəndaşın müraciəti həmin şikayət olunan orqana göndərilməməlidir, mühtərəm prezident. Biz bununla bağlı Prezident Administrasiyasının
müvafiq şöbələrinə müraciət edirik. Təəssüflər olsun ki, bizim müraciətimizə baxılmır. Nazirlər kabinetinə müraciət edirik. Bəli, Nazirlər kabineti kollegial orqan qurum olduğuna görə müraciətə cavab vermir. Amma ərizə onlar tərəfindən araşdırılıb, cinayət tərkibi yarandığı halda prokurorluğa göndərilməlidir və yaxud Ədliyyə Nazirliyinə göndərilməlidir. Amma təəssüflər olsun ki, Nazirlər Kabineti bu məsələyə göz yumur. Bizim etdiyimiz müraciətlər, bizim etdiyimiz sübutlar, faktlar yenidən Təhsil Nazirliyinin araşdırılmasına göndərilir. Bu isə Mərkəzi İcra Hakimiyyəti orqanının qanun olaraq pozmasında şərait yaratmaq deməkdir. Ona görə mən sizdən xahiş edirəm ki, mənim bu müraciətim vətəndaşın təhsil almaq hüququndan məhrum edilmişik. Qanunsuz olaraq məhrum edilmişik. Məhkəmə hakimiyyəti orqanları Ali Məhkəməyə kimi bizim iddiamız təmin olunmuyor. Həmin qərarların 1% belə haqlı deyirlər, mən bunu sübut etməyə də hazıram. Əgər 1% cavabdeh orqan haqlı olsa, mən tam məsuliyyətlə cəzamı çəkməyə hazıram. Amma təəssüflər olsun ki, bugün bizim müraciətə baxılmır. Mən Mərkəzi İcra Hakimiyyəti orqanından bağlı bu hərəkəti ilə normativ hüquqa aqt olmayan bir sənədi və təhsil onlara tətbiq etdiyinə görə prokurorluğa hazırlayıb sənədi təqdim edəcəm bu yaxınlarda. Və sizdən xahiş edirəm ki, bu işin nəzarətə götürülməsi ilə bağlı müvafiq göstəriş verəsiniz.